İlk müstəqil Azərbaycanın elə ilk paytaxtı olan Gəncə sakinləri də qürurludur. Axı bugün bayram etdiyimiz günün 23 aylıq tarixin 3 ayı məhz bu şəhərlə bilavasitə bağlı olub. Gəncəlilər üçün xüsusi önəm daşıyan Xan bağının ətrafı, hazırki Aqrar Universitetin inzibati binası, Cümhuriyyət Müzeyinin yerləşdiyi tikili tarixin canlı şahidləri Gəncədə verilən tayinlüklü qərarların əsas məkanları olub. Bu əlamətlər günün yaratdığı sevinci ilə Gəncə sakinlərinin dilindən eşidəcəyik, izləyək. Azərbaycan dövlətçiliyinin, Azərbaycan millətinin kökü hardan başlayıb? Gəncədən. Gəncə Azərbaycan dövlətinin ilk paytaxtı kimi dövlətin formasını, məmurlarını, ordusunu, bayrağını, hər şeyini hazırladı. Bakıya gələndə daha əliboş döyüldülər. Azərbaycan Xalq Cümhuriyyəti dövrünün görkəmli tədqiqatçılarından olan Profesor Şirməmməd Hüseynovun Gəncə ilə bağlı səsləndirdiyi bu fikir Nizami yurdunun tarixən Azərbaycançılıq məfkurəsinin formalaşmasında oynadığı rola verilən qiymətdir. Qəhrəmanlıq, mübarizlik, milli birlik nümunəsi Gəncənin müstəqil Azərbaycanın ilk paytaxtı olmasında nəzərə alınan əsas amillər olub. Azadlıq və müstəqillik uğrunda daim mübarizə aparan igidləri ilə seçilən Gəncənin oğulları Azərbaycan Xalq Cümhuriyyətinin yaradılmasında da əvəzsiz xidmətlər göstəriblər. Əvvəla ona görə ki, hələ 20-ci əsrin əvvəllərindən Gəncə milli azadlıq hərəkatının mərkəz nöqtələrindən biri idi. Bakı düzdür, inqilabi hərəkatın mərkəzi idi, ancaq Bakı daha çox beynəlmiləl bir şəhər idi. Xarici kapital qoyuluşları, Rusiyanın kapital qoyuluşları Bakının sosial-ictimai mühitinə başqa cür təsir edirdi. Ancaq Gəncədə olan məsələ tam başqa idi. Yerli burjuaziya, yerli ziyalılar burada ictimai həyatda üstünlük təşkil edirdilər. Ona görə də ilk, məsələn, Difai Partiyası yaradılan mərkəzlərindən biri Gəncə olub. Müdafiə Təşkilatı 1907-ci ildə Gəncədə yaranır. 1917-ci ilin ünvanında Türk Ədəb Mərkəziyyət Federalistlər Partiyası Nəsib bəy Yusifbəylinin rəhbərliyi altında Gəncədə yaranır. Bunların hamısının əsas fəaliyyət mərkəzi buradır. İkinci bir məsələ var. Azərbaycan Xalq Cümhuriyyəti nəyin üstündə yaradı? Cümhuriyyət düşüncəsinin, respublikasılıq, demokratizm düşüncəsinin üstündə yarandı. Türk Ədəmi Mərkəziyyət Federalistlər Partiyasının da başında duran düşüncə məhz cümhuriyyətçilik düşüncəsiydi. Siz təsəvvür edin, 1918-ci ilin iyun ayının 16-sında paytaxt Gəncəyə köçürüləndə artıq bu seviyyələrin əksəriyyəti həyata keçirilməyə başladı. Cümhuriyyətin 3 ay ərzində Gəncədəki fəaliyyəti tariximizin və dövlətçiliyimizin şanlı səhifələrindən biri kimi tarixə yazıldı. Eyni zamanda Cümhuriyyət tarixinin ən məhsuldar və çətin dövrü Gəncədə yaşandı. Bu qədim şəhər Azərbaycanın təkcə siyasi və müqavimət mərkəzi yox, həm də qanunvericilik mərkəzi sayılırdı. Azərbaycanın birinci və ikinci hökumətləri məhz Gəncədə xeyli sayda qərar, sərəncam, qanun qəbul edərək fəaliyyət göstəriblər. 210 dənə qanunu akt, 210 dənə qanunu akt imzalayıblar. O aktların çoxunu dünya dövlətlərinin 70-80% bu gün də qəbul edə bilməyibdi. Deyək ki, qadınlara ses vermək, hüququ vermək, deyək ki, ən demokrat ölkələrdə 30-40 il sonra baş vermişdi, amma bizdə qadınlara ses vermək hüququ vermişdilər. Ona görə hər bir gəncəlinin, hər bir gəncə əhalisinin doğrudan da bir şərəf dövrüdür ki, Azərbaycan Xalq Cümhuriyyətinin paytaxtı Gəncə olmuş, yalnız paytaxt olmaqla kifayətlənmir. Bu həm də bu missiya buradan başlayıb Bakıya qədər Bakının azad olunması, Azərbaycanın azad olunması, Azərbaycanın sərhədləri bütövləşdirilməsi hamısı Azərbaycan Xalq Cümhuriyyətinin Gəncədə olduğu dövrə təsadüf edir. Bəli, hər bir gəncəlinin fəxirlə deyə biləcəyi "Mən Azərbaycanın ilk paytaxtı olan şəhərin sakiniyim" kəlməsi bugün daha qürurla, əzəmətlə, iftixarla səslənir. Çünki ilk dəfə müstəqillik günü kimi qeyd edilən 28 may tarixi torpaqları işğaldan azad edilən bir ölkənin vətəndaşları, vətən müharibəsində düşmənin raket hücumlarına rəğmən mərdlik nümayiş etdirən bir şəhərin sakinləri tərəfindən bayram edilir. Bəli, Azərbaycan ilk təməli ilə bu Gəncədən başlayıb. Ən ziyalı adamlar, köhnə qədimi, bu yerli gəncəllər hələ də yaşamaqdadır. Yəni biz Gəncəmizdən fəxr eləyirik, gözəl şəhərdir, görürsünüz siz.
Azərbaycan Demokratik Respublikasının ilk paytaxtı Gəncə şəhəri olub. Və çox fəxr edirik ki, Gəncə kimi Azərbaycanın şəhəri var. Xoş hadisədir ki, Cümhuriyyətin ilk paytaxtı Gəncə şəhəri olub. Bir Gəncəli olaraq biz fəxr edirik ki, Azərbaycan xalqının qurduğu ilk Respublikanın ilk paytaxtı Gəncə şəhəri olub. İstiqlal hər bir millətin ən böyük və taleyüklü amalıdır. Xalq Cumhuriyyəti Azərbaycan xalqına müstəqilliyin necə şirin bir neymət olduğunu göstərdi. Bugün Azərbaycan müstəqillik tarixinin ən şanlı dövrünü yaşayır. Bugün Cumhuriyyət yadigarı olan üç rəngli bayrağımız 30 illik işğaldan sonra azad edilmiş diyarlarda dalğalanır. Bugün Azərbaycan xalqı 28 mayı torpaqlarımızın işğaldan azad edilməsinin sevinci, vətən müharibəsi zəfərinin qüruru ilə qeyd eləyir. Ayşə Rızayeva, Elçin Rəhimoğlu, Gəncə.